Dəyərli tamaşaçılar, çərşənbə axşamıdır, 19:30-dur. Kim var, kim yox, efirdədir. Köhnə ili yola saldıq, yeni ildəyik, yanvar ayını yaşayırıq. Yolçu yolunda gəl. Avazı gəl, qadaq mən alım, gözəl ceyranım. Gəlib çatdıq Qazaxa. Salam əleyküm. Kimsə buzlay balam, bulaqdadır ay balam, nazlı balam ay balam, Qazaxdadır. Vaxtınız xeyir olsun, əziz, dəyərli tamaşaçılar. Çərşənbə axşamıdır, 19:30-dur. Bu o deməkdir ki, kim var, kim yox, efirdədir. Biz artıq Hacı Qabuldayıq, Hacı Qabulda. Salamlaşmanı da elə Hacı Qabuldan edirik. Amma yolumuz uzundur, uzun. Yolumuz haradır? Qonaqlarımız söyləyəcək. Qonağım da bir deyil, iki deyil, üç deyil, dörd deyil, beş deyil. Qonağım çoxdur, maşallah. Yolumuz uzun, qonağım isə çox dəyərli insanlar. Çoxdan da yol yoldaşı olmuram. Bədii qiraət ustadı, toyların kralı, qoy onu da deyim, istir rayon, istir Bakı, fərq etməz, istir Rusiya, toylarının kralı Natiq Dağlaroğlu və onu da qeyd edim ki, çox gözəl atadır doğrudan da. Çünki oğlu elə adın nədir? Məhəmməd. Pulun var? Var. Anı. Atada. Məhəmmədlə bərabər. Xoş gördük. Və çox dəyərli aşıq ustadı. İlk dəfədir ki, yol yoldaşımdır. Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi. Aşıq ədalət. Nə gözəl insanlar. Dəli dağlı. Bir dəli dağlını başqa cür deyəcəkdim. İmkan vermədiniz, ay Natiq müəllim. Yaxşı, onu birazdan. Xoş gördük, salamlayın tamaşaçılarımızı. Xoş gördük, çox hörmətli Lalə xanım. Biz də sizin verilişlərinizi izləyirik, həməşə reyntik verilişdir. Mən hörmətli əmoğlum, xətirin çox istədiyim. Azərbaycanımızdan kənarda və Azərbaycanımızda toyların yaraşığı, məclislərin yaraşığı, istəyirsən dövlət tədbirləri, istəyirsən toylarımızda xətirin çox istədiyim. Bədi qirayət istəyirsən, Natiq Dağlaroğlunun komandasından gedirəm. Sizlərin komandasına gələm. Dəvətinizə görə çox sağ ol. Göylərə baş çəkən Göyəzən dağı. Axşam açıq olur ayın qabağı. Bizim gəlinlərin bayram qabağı, fəsəlli yaymağı yadıma düşdü. Həmin torpağa gedirik. Çox sağ ol. Əziz, dəyərli tamaşaçılar, bayram söylədi. Elə bayram ərəfəsindəyik. Artıq köhnə ili yola saldıq. Yeni ildəyik, yanvar ayını yaşayırıq. Buyurun, siz də tamaşaçılarımızı salamlayın. Mən də bütün izləyicilərimizi salamlayıram. Ədalət müəllim dediyi kimi, Lalə xanım, sizə çox təşəkkür edirəm. Verilişin adından deyil, verilişin aparıcısı gözəl olmalıdır, səmmi olmalıdır. Siz Azərbaycan çox gözəl xanımısınız. Mənim də ailəmə, ruhuma doğma bir insansınız. Bununla bir neçə dəfədə yol gedirik, amma bugünkü yol mənə çox uğurlu bir yoldur. Yolumuz Laçınaydı, yolumuzu dəyişdik. Bu da ki, bizim tədbirlərimizləndir. Mən seçdiyim rayon Qazax rayonudur. Allah bütün Azərbaycanı qorusun. Qazax tovuz elə Azərbaycanın Qarabağın bütövlüyünü elə alınmasını qələbə ilk dəfə Qazaxdan, tovuzdan başlayıb. Mən Qazax elini salamlayıram, Gəncəbasarı salamlayıram. Və bizim bu günləri bu yolumuzda yoldaşımız olan bizim böyük sənətkarımız, ustad sənətkarımız, Respublikanın incəsənət xadimi Ədalət Dəli Dağlıdır. Mənim çox əzizimdir. Onda məhəbbət qoxusu var. Allah var eləsin və bugün sizə çox böyük təşəkkür edirəm. Biz bu yolları çox gedib gəlirik və mənim ilk dəfə övladım inşallah xalqın xidmətindədir. Məhəmməd İsaqa da uğurlu yol arzu edirəm.
arzu edirəm ki, onun uğurları bol olsun. Mən bu çəkilişdən deyirəm. Onun toyun mənə hamımıza qismət eləsin. Amin. Onun aparıcı siz olasınız. İnşallah. Onun aqsaqqalı da ədalət. Elçiliyinə də deyir özüm gedəcəm. Özüm gedəcəm. Allahın köməkliyinə. Özüm gedirəm, özü də kimin elçiliyini eləyirəmsə, kimə gedib qapısını döyürəmsə, Allahın da onun xeyir görür. Var olun. Bu yerdə nə deyirlər? Ay Məhəmməd İsaq. Yolçu yolunda gərək. Yolunda gərək. Yolumuz Qazaxadır. Qazaq əhli bizi gözləyir. Gözləsin, xoş gedək inşallah. Aşıq, ədalət, dəli dağlı. Ay ədalət müəllim, hansı bu dəli dağlardan söhbət gedir? Çox sağ olun, bir daha yolumuz uğurlu olsun. Yəni, mənim üçün ən böyük bir gözəl, bana Allahdan verilən bir gözəl məqamdır. Sizlərlə mən yol gedirəm. Özü gözəl, adı Lalə, özü Lalə, Lalə xanım verişindəyik. Səfərimiz orul. Dəli dağ Kəlbəcərdə dəli dağdır. Bir gündə orada 3 dəfə, 4 dəfə hava dəyişir. Dəli dağın zirvəsinə yaxınlaşanda orada havasızlıq anılır. Ora hər adam girib çıxa bilmir. Və bu yaxınlarda da biz, mənim özüm də getdim vətənimi ziyarət elədim. İnşallah hamımız el-obamızın bir yerdə gedir. O dəli dağın zirvəsində çəkiflər. İnşallah biz o dəli dağa hamımız birlikdə gedəcəyik o Kəlbəcərin qoyununa. Amma əslində o zirvəni fəth eləyən bizim cənab prezidentimizdir. Allah onu qorusun, əsgərlərimizi, ordumuzu qorusun, qazilərimizə, can sağlı şəhidlərimizə rəhmət. Qazağa gedirik. Bəli. Bakı Qazax yolundayıq, yolumuz Qazaxadır. Qazax əhli bizi gözləyin. Natiq müəllim, istəyirəm bir gözəl abu hava qataq yol gedirik. Bir gözəl ifa istəyirəm sizdən, amma birazdan hər hansı bir qapını döyəcəyik. Aşıq ədalətdən saz ifaları, Natiq müəllimdən canlı-canlı ifaları Məhəmməd də oxuyacaq. Görək necə oxuyur. Hətta eşitmişəm ki, yeni mahnılar yazdırır. Artıq müğənniliyə başlayıb və xeyirli uğurlu olsun. Yeni il 2024-cü il hər kəsə düşsün. Bu gözəl abu hava ilə gözəl ifa. Əmrəlik günümüz. Çox sağ olun Lalə xanım. Əlbəttə ki, bu yolu biz el olur ayda bir 15-20 dəfə gedib gəlirik. Amma bugün fərqli bir yoldur. Yolumuz hər zaman uğura doğru getsin. Deyir, özünü ver uca dağlar başına dərəsi var, yamacı var, düzü var. Qoy dolansın qoşa çaylar boynuna, o yerdəki təbiətin özü var. Gəz doyunca cığır açıq, yol açıq, bir nəfəsə dərəyə düş, dağa çıx. Hər binə də, ay ədalət, neçə çadır alancıq, hər bulağın neçə qaynar gözü var. Bir çiçəklə yazı bahar saymaram, ev gülündən bahar ətri duymaram, saatlarla baxmaq elə doymaram, o yerdəki göyəzənin, o yerdəki yasamanın özü var. Fikirlidir zirvə çatıb qaşını, hesablayır bu dünyanın yaşını, lalə əyib, lalə xanım sinəsinə başını, yanağında bir həsrətiniz var. Özdə dağlı qızı. Harada dağ var, hafiz baxış başdadır, fikri zikri dərədədir, daşdadır. Ədalət qardaşım, mən saymıram qocalıqda həştadı, hələ ömrün 90-ı var, 100-ü var. Allah bizə yaxşı, sağlam ömür qismət eləsin. Allah devlətimizin rəhbəri, Ali Baş Komandanımızı qorusun ki, biz 30 il bu yolu ağlaya-ağlaya gedib gəlmiş, amma bugün gülə-gülə gedirik. Deyir, yığılın, ay illər, baxın doyunca çiçəklər içində azıb laçınım. İlləri gül kimi düzərək sapa dağların boynundan asıb laçınım. Dəli dağ, qırq qız, onun vüqarı, Polatdan dözümlü vardı ilqarı. Əriy baxanda dağların qarı, ürəkdən ürəyə sızıb laçınım. Diş tutub başını laçın qayası, qarlı zirvələrin qartal yuvası, ellərə dərmandı suyu, havası, kim deyir ilqarın pozub laçının? Gəlin yolumuzu dağlardan salaq, biz hörmət görərik laf qalaq-qalaq. İlləri, xoş günləri boynuna düzüb laçınım, Teyyubun laylasını çalıb laçınım, Teyyub Türkoğlu, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onun da qardaşı şəhid oldu. Laçın rayonundan çox gözəl bir nəslin, Məmmədovla nəslindən. Və onun şəhid qardaşının ruhu şad olsun və qardaşların hər biri qazidir. Buradan bütün Azərbaycanımızı salamlayıram. Qazaq elinə bir daha xoş gəlirik deyirəm. Deyirəm dağların başına, ey dolanım ellər. Sağ olun, oğlum. Dağların başına oy dolanım eller. Aya o yerden Kəlbəcər oy
Laçının qoxusu gəl, qoxusu gəlir, qoxusu gəlir. Bir gözəl məkandan, bir gözəl yerdə ədalətin sazının ay balam avazı gəl. Qadaq mən alım gözəl ceyranım. Allah var eləsin, artıq mənim. Ədalətin sazının avası birazdan. Ayında gəlib çatdıq Qazaxa. İlk işimiz nədir? Haranı çəkəcəyik? Gəldik şairlər yurduna. Söz alimlər yurduna, söz diyarına, saz diyarına. Gedirik bizim böyük saz ustadımız, Respublika əməkdar incəsənət xadimi, şöhrət ordenli ruh qarşısında baş əyirən böyük ustadımız Ədalət Nəsibovun, Dədə Ədalətin məzarını ziyarət eləmək. Lalə xanım, çox sağ olun. Bəli, mən bu Qazaq elini ona görə seçdim ki, Qazaq eli saza, sözə dəyər verəndir. Buranın inci dərəsi var, buranın kəmərlisi var, buranın aslan bəylisi var. Buranın birinci şıxlısı var, ikinci şıxlısı var. Bəli. Qazaq çox gözəl, müqəddəs bir yerdir. Bəli, biz gəldik Qazaq elinə, obasına. Daha sonra tanımadığımız qapını döyəcəyik. Ay eviyə sevinizdə kim var, kim yox, bir azdan. Qazax rayonunun Ağköynək kəndindəyik. Gəldik sənətkarı ziyarət etməyə. Nəsibov Ədalət Məhəmmədəli oğlu. Dədə Ədaləti ziyarət edirik. Bu bizim borcumuzdur. Allah ruhunu şad etsin. Qazaxa gəlib Ədalət Nəsibovu ziyarət eləməmək bir aşağısı bir günahdır. Özü də kimlə? Şəhirdi, yetirməsi, Azərbaycanda böyük auditoriya qazanmış Respublikamızın incəsənət xadimi Ədalət Dəridağlı ilə ustadının ziyarəti. Əməkdar incəsənət. Ədalət müəllim. Gəlin. Kövrəlmə. Adaş. Çox sağ olun. Mənim öz arzumudur bu çəkilişlə. Gələm dədəmizi ziyarət eləyəm. Allah rəhmət eləsin böyük ustadımıza. Mən özümə boş bildim. Heç vaxt ustadın əziz xatirəsi mənim yadımdan çıxmaz. Qəlbimdə ömür boyu yaşayır. Türk dünyasının böyük sənətkarı, sazın ustadı Ədalət Nəsibovun, Dədə Ədalətin məzarını sazımla ziyarətə gəlmişəm, özümlə ziyarətə gəlmişəm. Türk dünyasının böyük ustadı, saz ustadı Dədə Ədalətin məzarının üstündə şeir yazmışam. Baş əydim ruhuna, ey böyük ustad. Sən layıqsan bu hörmətə ədalət. Yoxdur sənin kimi dahi möcüzə. Təkcə gəldin bu sənətə. Ədalət. Kart çəkə biləydim, ay usta. Kart çəkə biləydim dərdin azarın. Gedər gəlməz yola düşdü güzarın. Dönübdü müqəddəs pirə məzarın. Ellər gəlir ziyarətə. Ədalət. Sənsiz vurdu boran məni. Sən məni, ay ustad, sənsiz yoxam, tapanmıram mən məni. Yaman yerdə təkcə qoydum sən məni. Bir dağ çəkdin ədalətə. Ədalət. Baş əyirə burxun qarşısında, ay böyük ustad.
Teşekkür ederim. Allah ruhunu şad etsin. Gəlib çatdım Qazaxa. Və hal-hazırda birinci Şıxlı kəndindəyəm, hansı ki Qazax inzibati ərazi vahidində yerləşir. Burdan Qazax balaları görürəm. Necə sən qəqəş salam? Yaxşıyam. Adın nədir? Ömər. Ay Ömər, sənin adın nədir? Gəl görüm bura, sənin adın nədir? Danışa bilmirsən? Bu danışa bilmir. Adı nədir? Xəyyam. Xəyyam. Necə sən Xəyyam? Əlvi... Salma ağzına da, elini salma ağzına. Xeyyam, sənin adın nədir? Könül. Könül. Könül harada olursan? Burada. Harada? O daş olan yerdə. Daş olan yerdə. Kim var, kim yox evdə? Şey, nənəm gildi. Nənənə quzu kəsərəm. Bu uşaqlar sizdə idi. Harada yaşayırsınız? Burada Şıxlıda, birinci Şıxlıda. Burayla birinci Şıxlı deyil. Bəli, bəli. O öbür küçədə yaşayırıq biz. Hə, nə yaxşı. Efirdən qaçır, amma nəvələri çəkmişəm də. Əsas nəvələrdir, çəkmişəm. Siz sağ olun, sağ olun, var olun, sağ olun. Bu nədir? Ay Allah, əlim kəsildi. Ay eviyyəsi. Oo, futbol oynayırlar. Salam əleyküm, necəsin? Sağ olun, sağ olun. Çox futbol oynayırdın? Bəli, mən futbol oynayıram, voleybol oynayıram, stolsu tenis oynayıram. İndi bir dənə o çiliyirlər, belə topu, onu eləyə bilərsiniz. Baxın, bir təqdim edin özünüzü. Adınız nədir? Məzahir müəllim. Məzahir müəllim, Məzahir müəllim. Bir topu, bura baxın, alınmadı deyəsən. Oy, salam əleyküm. Yox, oy. Kişi efirə getməmiş gözləyirdi. Sən Allah topa dəymin. Məni xatıya salmıyor. Yox, lazım deyil, ay kişi. Yıxıldın, salam əleyküm. İbaçəm onu. Salam, necəsin? Sağ olun. Adınız nədir? Sevil. Sevil xanım. Yoldaşısınız da. Məzahir müəllim Sevil xanım. Görəm ki, maşallah, orada da qonşudur deyəsən. Kim var, kim yox evdə? Həm evdədir. Nədim, bazım gül. Baxırsınız efirimizə. Ümumiyyət, izləmişsiniz mi? Ümumiyyət, sizin kanal gözəldir. Kanallarımızın hamısı gözəldir. Hamısı gözəldir. Sizin kanal da daha gözəldir. Onu görək, bir siz gəlmişsiniz. Qapını üzümüzü açırsınız yoxsa? Bəli, bəli. Qonaq Allah qonağıdır. Nə olar, bir samavar çayı istəyir. Bax, bizim gözümüzdə burada deyərlər, hazırlayanlar. Amma qəşən yıxıldız, ha. Onu verin, geçsin. Yox, verəcəm də, onsuz da elə bilirsin. Bizdə nədir, hamısı təbiidir. Yavaş-yavaş, ay kişi, indi gözünü çıxartarsan, bir avur olaram. Kişiyə gözdəyirdi. Sevil xan, tez-tez gözdəyir kişiyə. Hə? Hə? Necə yıxıldı? 10 kilo düz almışam. Naxçıvan təbii, Naxçıvan düzü. Elə gündə başıma... Amma cavan qalıb, ha. Bax, sizdən cavan görsənir, kişi. Adətən kişilər xanımlardan yaşlı görsənir. Amma kişi sizi qocaldı. Qocaldım. Özü cavan qalıb. Dalaşdırma bizi. Aha, bura biz tək gəlməmişik. İki dəyərli insan gətirmişik, sənətkar gətirmişik. Kimdir, söyləmirəm. Mən rica edəcəm Rəhimdən. Rəhim, gedirsən, qonaqlarımızı gətirirsən. Qapıdan içəri girən kimi tanıyacaqsınızmı sənətçilərimizi? Biz sənətçilərin hamısını tanıyırıq. Hamısı bizə doğmadı. Yəni, Azərbaycan musiqisi dünyada məşhurdur. Və bir də onu təbrik edin, yaşadan bizim Mehriban xanımız var. Bugün... Biz o insana minnətdarıq ki, bizim muğam sənətimizi göylərə qaldırıb. Amma muğam ifaçısı deyil, onu da deyim.
Onu da deyim ki, muğam ifadəsi deyil. Aşıq deyil, aşıq. Aşıqlardan kim tanıyırsınız? Aşıqlardan? Sizcə kim gəlib? İnanmıram, ne tapasınız onu? Aşıq Allah ədalətə rəhmət eləsin. Bu dünyasını dəyişib. Ama biz onu ziyaret etdik sizdən öncə. Çox, elə bir dünyada böyük bir savab iş gördünüz. Qazağa gələrsən, ədaləti ziyaret eləməyəsən, bu çox böyük günah olar. Nədim, sonra aşıqlardan... Kim tanıysa aşıqlardan? Yaqub, ikinci aşıqlardan. Yaqub rəhmətə gedim, Mehdini tanıyırdım mən gözəl. Aşıq abdı bizim kəndisimizi tanıyırıq, Şaqı tanıyırıq. Çox ad çəkdiniz, amma onun adını çəkmədiniz. Biri də qirayətçidir. Qirayətçidir. Qirayətçilər də Pünhan var, İsmailidan. Şimlatki Dağlar oğlu var. O da həməşə gələndə... O yenə də tapmadınız, heç birinin adını çəkmədiniz. Heç birinin adını çəkmədiniz. Elə isə, Rəhim, gedirsən, qonaqlarımızı gətirirsən, görək bu qapıdan kim girəcək? Bəli, əziz dostlar, bugün yolumuz Qazax rayonunun birinci Şıxlı kəndinə. Çox hörmətli, çox zəhmətkeş bir kəndə, bir ailəyə gəlmişik. İnşallah görək Ədalət müəllim necə qarşılayırlar. Ona görə ki, bu el, bu oba qəhrəman bir eldir. Bundan biraz o yana bizim yağlarımızdır. Allah xalqımıza, millətimizə xoş gün qismət eləsin. Bəli, döyək, görək. Vay salam mələkim, həmişə xoş günlərə gələk, xoş günlərə gələk. İndi ev yiyəsi. Gəlin bura zəhmət olmasa, deyin mənə görək, qonağınız kimdir? Dirə, Natiq Dağlar oğlu. Aha, ikinci qonaq? Ədalət, nəyif, yadından çox. Aşıq Ədalət. Aşıq Ədalət, də Aşıq Ədalət. Həyəcan, hə? O kimdir? Məhəmməd. Görürsünüz Məhəmməd. Məhəmmədə kimi tanıyırlar, Bu kəndə hər bir evi döysəniz, qapısını açsanız, mən elə düşünürəm ki, bu eldə Azərbaycanın hər bir yerinə bizə hörmət var. Bax belə, söhbətlərimiz hələ qarşıda, masa ətrafı davam edəcək. Xoş gəlmişik. Qazaxdayıq, Qazax elindəyik. Qoca evlər ailəsinin qapısını döydük. Qapını üzümüzə, bax, bu yaraşıqlı kişi açdı, dəyişdi əynini. Bayaq ev geyimində idi, sport geyimində idi, həyətdə futbol oynuyurdu. Baxmayaraq ki, gözə də gətirdik. Nə yaxşı getdiniz, belə geyindiniz. Heç xanım əyni dəyişmədi, amma siz dəyişdiniz, özünüzü təqdim edin. Məzahir müəllim Qılcayev. Uzun müddətdir müəllim işləmişəm, məktəb direktoru işləmişəm. İşləmişsiniz, yoxsa hal-hazırda da? Yaşa görə 6 sentyabr 11-dən təqaqdayım, bəli, istirahat edirəm. Atam da bir 60 ilə yaxın təhsil sahəsində çalışıb. Yəni, demək olar ki, 50-ci illərdən bizim ailə sırf bu kəndin təhsil işinə yaxından köməkli edib. Yəni, bugün hamımız istifadəyə təqaqdayıq. Şükür ki, keçdiyimiz yola nəzər salanda istər atamın, istər əmrlərimin, istər özümün. Baxıram, çox şərəfli bir yolu olub. Təqaüddə siz ona görə idmanla məşğuldur ki, kişi qocalmasın. Evin sahibəsi, mən inanmıram evin sahibəsi işləyib. Evin sahibəsi də özünü təqdim etsin. Sevil müəllimə, müəllimə işləyirəm. Hələ təqaüddə deyilsin? Yox. Kişi qısqanmır? Yox. Mən təqaüddəyəm, sən yox, Allah salamat etsin. Başımızın tacısız müəllim doğrudan da müqəddəs sənətdir. İstər müəllim, istər həkim. Xanım gəlindi, evin gəlini, böyük oğlum. Hə, böyük oğlum. Üzür istəyirəm tamaşaçılardan. Özünüzü təqdim edin. Qocayevə sənəm. Sənəm, Qocayevə. Neçə evladdır? İki. Bu qızdır. Adı nədir? Ayşe. Nə? Sevil. Nə? Sevil. Sevil. Hə, Sevil də nənənin adıdır. Nənə sənə adını qoydu. Nə gözəl. Onda nənənin təqayüdü inşallah gələcəkdə sənə düşür. İnşallah. Nənə dədə. Hə, baba sənə pul verir. Hə. Nənə verir. Hə? Nənə belə. Nənə verir, baba yox, satdı. Gördünüz, neçə yaşın var? 5, 2. Neçə yaşı var? 3 yaşı var. Görürsünüz uşaq. Nə bilmək istəyirsənsə, uşaqdan soruş, hər şey deyəcək sənə. Burada bir yaraşıqlı oğlan da əyləşibmiş. Məzahir deyilsən? Yox. Adın nədir? Fatih.
Fatih, niye baba adını vermeyeyim sana, he Fatih? Babası da Cavandı, bunun oğluna vereceğim adımı. İnşallah. Oo, bunun oğluna alkışlayın. Kişi yaman kişidir de deyirəm. Ve növbəti kimler burada eyləşib rica edirəm özünüzü təqdim edin. Çünkü zəng etdi Məzahir müəllim, Sevil xanım. Maşallah qonaqların hər biri deyim de bir 15 dəqiqə ərzində toplaşdılar. Yəqin ki herkes burada yaşayandı. Yani uzaq yaşamırsınız. Qazaqda herkes yaşayır. Kardeş, salam aleyküm. Adınız nədir? Xalis. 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 Aha. Evin nəyisiz? Bacısı oluyor. Bacı oğlu. Siz? Qoca Evilza, Məzahir müəllimin kiçik bacısıyım. Bənziyirsiniz. Hoş gəlmisiniz. Həməşə siz siz gələsiniz, qonağımız olasınız. Məzahir müəllimin ailəsində həməşə belə günlər, belə süfrələr çox olsun. Aha. Allah... Təşəkkür edirəm. Təşəkkür. Canım, sağ ol. Xanım, kimdir? Mən də Məzahir müəllimin böyük bacısıyam. Ay maşallah, neçə bacı qardaşsınız? 3 bacı, 1 qardaşıq. Hə. Bəs ortancıl bacı? O Bakıdadır, Bakıda yaşayır. Adı nədir? Roza. Roza xanım, sizi salamlayıram efirdən. Efirdən. Xanım, buyur təqdim edin. Mən də Sevil əmim qızıdır, bacımdır demək olar ki. Mən özüm də 1-ci Şıxlı kəndində ibtidai sinif müəllimi işləyirəm 34 ildir. Maşallah, maşallah. Buyurun. Salam, hoş gəlibsiz. Təşəkkür edirəm ki, bizi gəldiniz, bizim kəndimizi yad elədiniz. Mən də bu evin qonşusuyam. Qonşuluqda yaşayırıq. Həm də müəllimə yoldaşıyıq, Sevil müəllimi ilə, Məzahir müəllimdən kollegayıq. Sevinç, Təhməzova Sevinç. Evin oğludur, səhv etmirəmsə. Adın nədir? Adım Fuad. Fuad, sən də idmanla məşğulsan? Yox, mən elə edim. İdmanla məşğul olsan, atan kimi, bax, belə qamətli olarsan, Hə, evin oğlu. Ümumiyyətlə, evin neçə övladı var? İki qardaş, bir bacıyıq. O, bir qardaş anı? Qardaşım Ankarada həkimdir. Bacım da Bakıda yaşayır hal-hazırda. Adı nədir bacının? Bacımın adı Fidandır, qardaşımın adı Rüfət. Rüfət Fidan, sizi də efirdən salamlayırıq. Mən bilirəm ki, mən... Hə, Yezinə də var. Yezinə sonra deyər mənə düz deyirik. Natiq müəllim, sağ olun. Yezinənin adı nədir? Azər. Azər də buradan salamlayıram. Burada Seymur da eləşib. Seymur da Bakıdan bura əziyyətimizi çəkib, bizi gətirib, sağ-salamat çıxarıb. Seymur, çox sağ olun. Çox sağ olun, siz sağ olun. Var olasan. Buyurun. Təhməz Zoboğuxan, Məzahir müəllimin qonşusu. Gömrük təqaüdçüyəm. Mən də artıq 4 ildir təqaüddəyəm. Təqaüddəsiniz. Və sizin bax bu verilişdə mən çox təşəkkür edirəm bu verilişinizə görə. Və baxırıq bu veriliş, baxımlı verilişdə həqiqətən. Bizim kəndə birinci çıxılıyor. Həmişə bax belə gözəl günlərə gələsiniz, toylara gələsiniz, nişanlara gələsiniz və sizə can sağlığı. Sağ olun. Olur, təsadüfən toylar da olub çəkmişik, ad günləri də olub. İnşallah tək elimizdə, obamızda şad günlər olsun. Artıq elə şad günlər qeyd olunur bütün elimizdə, obamızda, Qarabağımızda belə. Nə xoş biz bu ölkənin vətəndaşlarıyıq. Buyurun, növbəti qonağımız. Mən Abdullayev Açif, 1-ci Şıxlı sakini. Hoş gəlmişsiniz. Sağ olun, Sevil müəllimə, əmim qızıdır. Məzahir müəllim də yeznəmizdir. Yeznədir. Buyurun, siz də xoş gəlmişsiniz. Maşallah, hamı necə Məzahir müəllim zəng vurub dəvət edibsə, hamı qalstukda, hamı kostyumda gəlib rəsmi, hə, rəsmi gəlib əyləşib. Xoş gəlibsiniz Lalə xanım. Çox sağ olun. Mən çox şadam ki, bugün burada iştirak edirəm. Mən kim? Qocayev Səttərxan, həkim stomatoloq. 50 il 2-ci kənd xəstəxanasında işləmişəm, indi təqaüddəyəm. Sizin gəlişiniz məni xüsusilə də ona görə sevindirdi ki, dostumuz Natiq müəllimlə və əməkdar mədəniyyətçisi çox hörmətli ustadaşıq. Bəli. Ustadaşıq, ədalətlə gəlibsiniz. Mən neçə il işləmişəm bu zonada, xalqa xidmət eləməyin mübara var, bütün aşıqlarla dost olmuşam. Başda Aşıq Kəmandar Əfəndiyev olmaq şərtinə. Məhəmməd, necəsən? Yaxşıyam, çox sağ olun, necəsən? Özünü necə hiss edirsən? Yaxşı olmalı, çalışırıq, yaxşıyam. Və iki dəyərli sənətkar. Sizi görməmişdilər və söylədi ki, mən çox xoş oldu ki, Ədalət bəyi gördüm. Mən də bu arada savaba batdım.
Mən Səməd Vurğun torpağına, onlar Şıxlı Niski torpağına, İsmail Şıxlı torpağına, Dədə Ədalət Nəsov, alimlər, ziyarlar, pəhlivanlar, İgidlər torpağı, Qazaq torpağına gəlmişik. Gözəl bir kişinin evindəyik. Varlı zəmilərə düşməsin dolu, amin. Çörəksiz olmasın bir insanoğlu. Məzari müəllim, evinizə çox düşsün, bax belə dostların yolu. Əziz dostan bizə soraq gələndə, onun qulluğunda duraq gələndə. Xoş gördük, biz özümüzə şərəf duyuruq, gəldi bu evi ziyarət elədik. Təşəkkürlər. Ziyarlılar evidir, ziyarlılar evidir. Çox sağ olun, var olun ki, yol yoldaş olduz bizim komandayla bərabər, əziyyət çəkdiniz. Neçə kilometrdir Bakıdan bura? 500 kilometr. Deyərdim ki, burdan Gürcüstana artıq sərhəddir, 9 kilometr qalıb. Natiq Dağlar oğlu. Mən Ədalət Dəli Dağlıya çox təşəkkür edirəm. Mənim dəvətim aldı, sazlı, sözlü bir diyara gəldi və Məhəmməd balama çox sağ ol deyirəm və Seymura çox sağ ol deyirəm bacı oğluma ki, bizi gətirirsə də xüsusi təşəkkür edirəm. Deyir, indi ha gəzirəm, tapa bilmirəm. Bir zaman qəlbimdə bitən dostları. Ömür sarayımda, ömür bağımda, sarı bülbül kimi ötən dostları. Cəbrini yerinə yetirmədiyim, ağır şələsini götürmədiyim, gen gündə yadıma gətirmədiyim, Lalə xanım, bax belə, xoş gündə yadıma salan dostları. Dostan becər, qanqal bitirmə, bəhmən. Zər axtar, zirzibil götürmə, bəhmən. İtirmə, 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 bəhmən, itirsən, tapmazsan gidən dostları. Bir daha Məzahir müəllim, evin həmişə belə abad olsun. Və Məzahir müəlliminə bir oğlu var, bizim Dərəli Əziyezinəsidir, Qazaxdan olsa da o, Türkiyədə doktordur. Allah heç kimin yolunu xəstəliklə salmasın, amma Məzahir müəllim çox tərbiyəçi və tərbiyəli bir ailədir. Təşəkkür edirəm. Bir alqış gəlsin bu çıxışa. Əyləşin, əyləşin. Davam edirik. Mən istərdim Məzahir müəllim biraz Qazaq elindən, obasından danışsın. Buyurun. Qazaq bildiyimiz kimi həm Gürcüstan, həm də ki, o bizim mənfur qonşularından sənətsiz orasına yerləşən bir rayondur. Təəssüflər olsun. Bəli, rayondur, düzdür. Elə bir insanlarla qonşu olduq. Ancaq qonşu olmağımıza baxmayaraq, heç vaxt onlardan çəkinmədik, heç vaxt onlardan qorxmadıq. Aksinə zaman-zaman həmişə biz onları məhv eləmişik. Bu gördüyün ərazilərdə bizim onlarla həmişə müharibələrimiz olub və həmən müharibədə də bizim kəndin, Elvanın ən igidləri onlara dast çəkib. Və qəribdən də bizim qapımızdır, bütün gələn qonaqlar, dünyanın hər bir yerindən gələn qonaqlar hamısı bu ərazidən keçib gedir. Bəli, Qazaq dedi. Bizim Ədalət müəllimə dedi, ziyalılar torpağıdır, Qazaq şairlər torpağıdır, yazıcılar torpağıdır. İlk xalq yazısımız da, şairimiz də Qazaqlı olub. İlk təyyarəçi də bir yaxın gələndə ziyarət eləyəzini gördü kəlanda Qazaqlı olub, Fəruq Qayıbov gördüyümüz. Yəni həmişə biz torpağımızla fəxr eləmişik, torpağımız bizim. Azərbaycanımız üçün hər cür insan yetişdirib. Təhsilimizin beşi burada olub. Qor müəllimə seminariyasının şöbəsi Qazaxda açılıb. Bəli, bir köçəriyyallar rəhmət eləsin. Və onu da qeyd edəyim ki, bir o seminariyanın yerində böyük bir universitet filial yaradılıb. Mən o filial yaradan insanlara da təşəkkür bildirirəm. Yəni, bugün ora elə bir yenidən canlandı, yenidən yaşayır. Qazaq İstər birinci Qarabağ müharibəsində olsun, istərcə ikinci Qarabağ müharibəsində həmişə əlində silah torpağımızı şərəfə layiqətlə müdafiə edirlər. Bir bizim kənddən də ikinci Qarabağ müharibəsində bir 70 nəfərə yaxın könüllü müharibəyə getdi. Çox təəssüf ki, 6 nəfər bizim kəndin şəhid oldu. Ancaq onların da qanı yerdə qalmadı. Biz qələbə saldıq 44 günlük müharibədə və sonuncudakı 2023-cü ildə sentyabrın 19-dan 20-sindən keçən gecə antiterror əməliyyatı nəticəsində nöqtə qoyuldu. Biz tam müstəqil bir dövlət olduq və burada da təbii ziyalılarımızın, xüsusilə müəllimlərin də əməyi çox böyükdür. Maraqlı söhbətlərimizə, bu gözəl abu havaya Məhəmmədin canlı ifası ilə davam edək. Nə deyirsiniz? İstəyirsinizsə alqış gəlsin, istəmirsinizsə oxumasın. Məhəmməd, ifa et. Salam haqqın kəlamıdır ya,
Yalmayan insan değil. Salam hakkın kelamıdır. Ya almayan insan değil. Eli sevip el qədrini, qalmayan insan deyil. Aşkarlar çalışır yer, pünhallara yol axtar, dərin-dərin xəyallara, dərin-dərin xəyallara dalmayan insan deyil. Aldanma var dövlətə, yalandı bu dünyada. Aldanma ya var dövlətə, yalandı bu dünyada. Şöhrətin də şirinliyi qalandı bu dünyada. Həqiqət bir həzin səsdir, kamandı bu dünyada. Onu ürək telləri ilə çalmayan insan deyil. Şərail keç varlığınla, saf ürək saf dili üçün. Atalardan bir məsəl var, bülbül ağlar gülü üçün. Yığ bu doğru kəlamları, yığ bu doğru kəlamları. Ehsan eylə eli üçün, qananların qurbanı yayam. Qalmayan insan deyil. Aman, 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 aydan, xaycam, aney. Buraya deyil, canay, balam, dərəsidir. Bura deyil, canay, balam, dərəsidir. Bizim dağlar, ay balam, Qazaqdadır, ay balam. Nazlı balam, ay balam, dərdin alım. Marallı can, ay balam, köhnə yaylaq. Marallı can, ay balam, köhnə yaylaq. Kimsə buzla, ay balam, bulaqdadır, ay balam. Nazlı balam, ay balam, Qazaqdadır. Qazaqdadır, ay balam, Qazaqdadır. Çox sağ olun. Alqışlar gəlsin. Ay Natiq müəllim. Maşallah, tamaşaçılardan dönə-dönə üzr istəyirəm. 5 evladınız var. Yəni bu sizin sənəti davam etdirən Məhəmməddir mi yalnız? Valla mən elə həm efir qarşısında eləşən, həm burada olan ana bacılardan, Məzahir müəllim, Səttarxan doktor, Akif qardaşım, hər birindən üzr istəyirəm. Bu sənətdə, bu peşədə belə bir el deyimi var ki, ot kök üstə bitər. Məzahir müəllimin oğlu həkim olmalıdır, təhsil etçisi olmalıdır. Mən Məhəmməd özü çox savadlı bir oğlandır. Məhəmməd yəni əsgəriyə getməmiş, Bakı dövlətə qəbul olub. Prosu özünün kiməsə kömək eləməyindən, xoddaşdırmadan qalıb. Mənim 3 qızım var, 2 oğlum. Qızların ikisini köçürmüşəm. Daha hərəsindən 2 nəvəm var. Allah qismət eləsin, Məhəmməd də o reysə mən yox, ədalət böyün yoldan çıxardı və ədalət dayısı deyir, sənlik deyir, mən eləyəcəm. Məhəmmədin sənəti olmasa, Məhəmmədin iç dünyasının o sənət olmasa, mən hamının saxta, o pul aradan tez çıxdığı kimi saxta məhəbbət tez yox olur. O oxuya bilməyən sənətkarlar salır arxası ilə uşağını, oxuya da bilmir. Mən onu, Allah onun da yolunu açıq eləsin, o dədəsinə toxurub, özü elə oxuyacaq. Mənim babam Aşıq Abbas olub, bizim nəslimizdə vardır. Babam saz əlində gedirmi, heç molla çıxıb qabağına. Deyib, Aşıq xeyirdir mi? Deyib, xeyirdir ki, mən gedirəm. Şər olsaydı, sən gedərdin. Mənim nəslimdə də ifaçılar. Mən özüm uşaqlığından, orta məktəfi oxuyanda, məktəb tədbirlərində, toylarda, 14 yaşımdan musiqiçi olmuşam, oxumuşam. Allah bütün şəhidlərə rəhmət eləsin. Qardaşım şəhid olandan sonra mən bu sənət atdım. Yenə dölməz sənətkarımızın adı çəkilir, mən Məhəbbət müəllim gətirdim. Amma Məhəmmədin Allah yolunu açıq eləsin. Məhəmmədin düzdür, dünən Astarada toyda olub, oradan gəlib, belə yatmayıb gəlmişik. Əhsən deyirəm, bir dənə xaricdik yox, ifalarda onu mən deysəm, biraz ədalət müəllim daha yaxşısın deyə. Keçidi hiss etdiniz mi? O keçid oldu ya orada. Yəni onu hələ mən musiqidən uzaq, yəni düz duyumum olsa da, amma mən müğənni deyiləm. Hə, o keçid nə gözəl keçidiydi, hə, ədalət müəllim? Çox gözəl keçidi, özü belə istedad, belə cavanlarımıza Allah var eləsin o cümlədən. Elə mən Natiq müəllimdən xaiş edirəm ki, belə
özünə də demişəm, belə çəkilişlərdə Məhəmmədsiz getməyək. Tortumuz gəlir, gəlin, tortumuz gəlir. Alqışlarla bugün Fatihin də 5 yaşını bərabər qeyd edirik. Fatih, ad günü mübarək. Heç əvvəldən veriliş başlayanda demədin ki, ad günüdür. Alqışlar. Bəs yandırmırıq, bunları yandırmayaq, yandıraq. Gəlin, belə eləyik. Qorxma, gör xala sənə üçün necə yandıracaq, bax. Bu heç nə olmur, bax. Xala profesionaldır. Həbi xalan da abim. Alqışlayın. Happy birthday, Fatih. Happy birthday, Fatih. Happy birthday, happy birthday. Ad günün mübarək. Nə oldu? Qorxursan? Gəl kəsək bərabər. Kəsək tortumuzu. Oxu. Ad günün mübarək. Ad günün mübarək. Ad günün mübarək Fatih. Ad günün mübarək. Gör mən. Pulla tort kəsirəm hamıya. Sənə pulsuz. Ay şeynə quban. Qara qızımız da. Alqışlarla təbrik edək. Təbrik edirsən qaqaşı? Təbrik et. Təbrik elə, bir dənə maç elə. Oş, sizi Allah saxlasın. Gözəl bir şeir olsun və o möhtəşəm şeirlə də biz verilişimizi sonlandıracağıq. Deyirəm Azərbaycanımın yıldilbər yüşəsi elimin ocağı odudur Qazaq. Bağı bərəkəti nazı, neyməti, sinəmin söhbəti sözüdür Qazaq. Burada yay da gözəl, yaz da gözəldir. Burada çəmən gözəl, çay da gözəldir. Bağında meyvəsi bar da gözəldir. Bütün gözəlliyin gözüdür Qazaq. Meyvəli bağları şanə-şanədir, bütün insanları şıxlıda saf dürdanədir. Cənnət ki deyirlər, bir əfsanədir, elə o cənnətin özüdür Qazaq. Bütün Azərbaycanın gözüdür Qazaq. Şöhrəti yayılıb onun hər yana, mən hörmət görürəm, görmüşəm, görəcəm burada insana. Hava da yax kimi yayılır cana, elə bil qaymağın üzüdür Qazaq. Bütün incədərəsinin, bütün babu gözəl Qazağın şıxlının gözüdür Qazaq. Eşq olsun Qazaq elinə. Təşəkkürümüzü bildiririk və bununla da sağollaşırıq. Sağ olun, sağlıqla qalın. Babalardan qalıb sizə yadigar. Ömrün gəl gəl deyən səsi sazdadır. Fərhadın şirinin badə içdiyi qızıl gülün piyaləsi sazdadır. Xoşladı, xətayı çaldı, Füzuli qəmrin üstünə aldı. Deməyin qəmbərin sözü xəyaldı, gözəllərin qəhqəhəsi sazdadır. Allah rəhmət eləsin, qəmbər Şəmşiroğlu.